Şapeleng göstər də Şapeleng. Hoppa. Hə. Zərbələr vendirir Şapeleng. Amir şans vermə o. Belindən yaxşı tut Amir. Qollarını tut, belindən tut, zərbə vurmağa qoyma. Hə. Cəfər heç nə yoxdur elə, elə ki. Yoxsa yıxıb yerdə zərbə vurmaq lazımdır. Əla Vüsal, möhkəm ol kənan. Zəifliyi göstərmə. Zərbələr sərrast vur kənan. Vüsal. Hə. Arxot sürmə, arxot sürmə kənan. Rahim mübarizə apar. Burada acısən. Sən də burada. Düzəlt bax, Xəzər. Bura-bura işləmək lazım. Cəfər, sən o niyə icazı versin ki, girsin sən ayaqla? Zərbə bura-bura vurdu. Cəfər, biraz möhkəm vurdu da zərbə. Murad, sandı işlə də oyna. Götür, ax elə. Apa, əla. Yıxdın, qalx. Əs, sandı işləyir. Sürətlə. Əla. Məsafədən, kənan, məsafədən. Bura-bura ayaqlar vurmaq lazım kənan. Hop. Əl bura-bura ayaqlar kənan. Gir vaxtını götür onu. Ayağına da girmək lazım kənan. Sandıqda zərbə vurub girmək lazım ayağına. Sürətlə Murad. 30 vur. Hopa. Hamısı xaldı Murad. Əla. Möhkəm oldu Rahim. Durma əlinin altında. Düz zərbələr vura-vura Rahim. Düz zərbələr vura-vura, qısa zərbə vurma. Sürəti artır. Zərbə vurmaq lazımdır. Əllə, ayaqla. Ayaqla gir, Cəfər. Zərbəni vura-vura.